Şuşaya qanatla qaldıq. Yarımmetr qarda 14 saat kəşfiyyətdən sonra 400 nəfər o dağı dırmaşmalı idi. Bıçaq, tapanca, limonka ilə döyüşə gedirdik. Bizi nə gözləyir bilirdik. 500 erməni dəğasının biz daxil olan tərəfdə olduğu məlumatını əldə etmişdik. Ən az sayda bu tərəfdə yerləşmişdilər. Başqa mövqelərində ağır artilleriya və canlı qüvvə sayı burdakındakından azı 3 dəfə çox idi çünki onlar bizim oradan, yollardan hücum edəyəcəyimizi güman eləyirdilər. Heç bir insanın ağlına gəlməyəcəyi sıldırımları dırmışıb döyüşə artilleriyasız girəcəyimizi düşünmürdülər. Nəenk onların heç kimin ağlına gəlməzdi ki, biz bıçaqla Şuşanı almağı düşünürük. Generalımızın Hekmat Mirzayevin düzgün döyüş tapşırığı, düzgün koordinatları olmasa idi məhf ola bilərdik. Amma hər şey Zərgər dəqiqliyi ilə ölçülüb biçilmişdi. Biz qayaları dırmışıb əlbəyəhə döyüşə girdik. Dəqiq deyə bilməyəcəm. Təxmini desəm 40-a yaxın erməniyə bıçaq salıb çıxartmışam həmin hücumanı. Onların arasında düşən panika belə general tərəfindən hesablanmışdı. Panika yaranan kimi tapşırıq əsasında hərəmiz dəstə-dəstə əks istiqamətlərdə dağılışdıq. Ermənilər artıq həyəcan və qorxudan özlərinə atəş açırdılar. Onlar hətta öz əskərlərinə belə inanmırdılar. Yaxınlaşan erməni ermənnini vururdu. Çünki onların formasında belə biz ola bilərdik. Şuşa döyüşü bizim əzəmətimizi, gücümüzü, əskərimizin qorxmazlığını onlara göstərdi. Onlar Şuşanı 1 il dayanmadan müdafiə edə biləcək sayda silah-sursat və canlı qüvvə ilə təmin etmişdilər uşaq şəhidlərimizin qanı bahasına, kişiliyi, qorxmazlığı bahasına bir neçə saat alındı. Hətta videolarda yayılıb. Qazi Alik Məmməd